Bu gün şəhid baş leytenant Elşad Allahverdiyevin doğum günüdür. Yaşasaydı 25 yaşı tamam olacaqdı. Naxçıvansq adına hərbi liseyi bitirən Elşad daha sonra Rusiyada Omsk şəhərinin Hərbi Ali Tank Akademiyasında təhsil alıb. Beyləqan istiqamətində xidmətə başlayan hərbiçi 44 günlük Vətən müharibəsində qəhrəmancasına vurularaq ordumuzun qələbiyyət sevincini yaşayıb, amma Şuşa istiqamətində xidmətinə davam edən zaman Noyabrın 23-də şəhid olub, şəhid bir sıra medallarla təltif edilib. Elşad çox vətənpərvər idi, vətəninə ötəri canını qoyan idi. O 1 ildə Elşad şəhid olan gününə qədər evə gəlmədi. Mən nə vaxt zəng edirdim deyirdi, ata işim var. 25 yaşında 11 ildə bunun hamısını onsuz qeyd eləmişik. Yəni ad gününə tələsməmiş kimi yirişəndə amma bugünkü gündə keçən ildə bu ildə bu 2 ildə sanki elə bil ki bir toyuna hazırlaşıırıq.